bitmiş və yenisini almaq istəyən taksi sürücüləri, ya belə sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər təkrar lisenziyanı asan xidmətdən ala bilərlər. Taksi sürücülərinə şad xəbər. Lisenziyasının müddətini uzatmaq istəyənlər asan xidmət mərkəzlərinə müraciət etməlidirlər. 5 illik lisenziyanı əldə etmək üçün ödənilən dövlət rüsumu 150 manat təşkil edir. Müddəti başa çatmış lisenziyanın verilməsindən bağlı artıq qeydiyyat məhdudiyyəti olmadan, yəni vətəndaşlar Heydər Əliyev prospekti, Bakı şəhəri Heydər Əliyev prospekti 115 ünvanında yerləşən 5 saylı asan xidmət mərkəzi, Sumqayıt, Gəncə, Sabirabad və Bərdə asan xidmət mərkəzlərinə müraciət edə bilərlər. Çox yaxşı qiymətləndiririk. Asan xidmətdə biz deməli biz onları asan da alacağıq. Çox sadələşdiriblər, çox yaxşıdır və süründürməçilik də olmayacaq. Yaxşı olar da, yəqin ki, bizə sərf eləyək. Nəyə görə? Çünki asan xidmətdə də azından asan xidmət deyilsin, yəqin yaxşı olar. Biz əvvəl gedirdik, çox vaxtımız gedirdi. Yarım saat, nə qədər gözlüyülü, bir saat kimi gözlüyülü. Təkcə taksi fəaliyyəti deyil, lisenziya tələb edən digər sahibkarlıq sahələri üzrə də təkrar lisenziyaları asan xidmətdən almaq olar. Qeyd edeyim ki, artıq son 2 gün ərzində 300-ə yaxın vətəndaş müraciəti qeydə alınmışdır. Deməli, bəli, müddəti başa çatmış lisenziyayla da bağlı müraciətlər var və ilkin lisenziyaların alınmasından da bağlı müraciətlər var ki, onlarla da bağlı biz sahibkarlıqla məşğul olmaq istəyən vətəndaşlarımıza tövsiyə edirik ki, bir müddət biraz gözləsinlər, səbirli olsunlar, ən qısa zamanda ilkin lisenziyaların verilməsi təmin olunacaqdır. Asan xidmətin yenilikləri bununla bitmir. Belə ki, bugündən etibarən qeydiyyat yerindən asılı olmayaraq, bütün vətəndaşlar istənilən asan xidmət mərkəzlərinə gedib ümum vətəndaş pasportunu ala bilərlər. Banklardakı əmanətlərin ümumi həcmi hazırda 7 milyard manatdan çox olsa da, bu məbləğin cəmi 5% bölgələrin payına düşür.